Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyiciləri. Bugün biz sizə Xırdalanda, ən böyük kompleks olan Kristal Abşeron yaşayış kompleksində köhnə bazarın yanında 18 mərtəbəli binanın 12-ci mərtəbəsində orijinal 2 otaqlı təmirli mənzil təqdim edirəm. Bura mənzilimizin giriş hissəsidir, belə bir giriş hissəsi də var. Təkrar göstərim giriş hissəsini sizə. Bina tam yaşayışlı bir binadır. Qaz, su, işıq daimidir. 24 saat mühafizə xidməti və yeraltı qarajı mövcuddur. Nəzərinizə çatdıraq ki, mənzil bugünkü bazar qiymətinə çox ucuz təklif olunur. Mənzildə bəzi əşyalar qalacaq. Kristal Abşeronda şirkətin özündə hal-hazırda tikilməkdə olan binadır. Mənzilin 1 kvadratı 1250 manatda təklif olunur. Bu mənzil isə çox münasib bir qiymət satılır. Hazır, köç yaşa bir mənzildir. Burada mənzilimizdə qonaq otağı yerləşir. Belə bir qonaq otağı var. Orijinal 2 otaqlı bir mənzildir. Ümumi sahəsi 62 kvadratdır. Birbaşa yola baxır. Bina tam yaşayışlı bir binadır. 2 lifti var. Qonaq otağını təqdim elədim. Burada isə mənzilimizin mətbəxi yerləşir. Belə bir mətbəxi var. Mətbəx mebeli qalır, çıxarılmır. Mətbəx mebeli, bahalı bir mətbəx mebeli yığılıb. Burada neyse, balkona çıxışdır. Burada balkonu var. Belə bir balkonu var. Burada mənzilimizə santar qovşağı yerləşir. Bütün aksesuarlar quraşdırılıb, hazır vəziyyətdədir. Burada isə mənzilimizə yataq otağı yerləşir. Yataq otağında görülən mebel mənzilə qalacaq, çıxarılmayacaq. Belə bir yataq otağı var. Yataq otağında ölçüsü kifayət qədər genişdir. Mənzilimizin qiyməti 75.000 manatsa satışa çıxıb. Sənət qupçadır. 62 kvadrat 75.000 manat satışa çıxıb. Sənət qupçadır. Real alıcıya çox cüzi bir indirim nəzər tutulub. Nəqd pula satılır, kredit, ipoteka yolu ilə satılmır. Real alıcıya isə cüzi bir indirim nəzər tutulub. Daha ətraflı məlumat üçün zəng edə bilərsiniz. Sizin də satışa çıxmış əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Tez bir zamanda satışçı ilə köməklik edə bilərik. Bugünə bu qədər. Sağ olun.